Herkese selam dostlar. Kanalımın yeni videosuna hoş gelmişsiniz. Dünən anınıza qərar verdik. Nardaranda kamp eləyəcəyik. Mənim kitab qrupum var. Həmin kollektivi ilk dəfə kampa aparıram. Hal-hazırda alış-veriş edirik. Pendir istiqamətində gedirik. Aha, pendiri yaxaladın. Əla, götür. Paprika olsun. Paprika olsun. Paprika yazma. Paprika. Evet, aç. Yüreğimi oku. Yazılmıyor. Yazılmıyorsa götür, problem yok. Ben değil, yazarım. Hele de arabanın idaresi bende değil. Hemşe çirkinmiyor. Gelin bura, gelin bura. Gireceğim indi otele. Ne kadar bazarsan götür. Çünkü akşam çırta çırt olur. Bu kadar yükle 171 nömrəli marşrut axtarır indi. Bizim kollektiv gəlir. Cəvahir yatır. Bir qardaş var, dənizə hardan düşmək olar, onun yolunu göstərəcək. Hardan düşəcək. Səpələnmişik hərəmiz bir tərəfə. Arxa qabaq gəlirlər bizim uşaqlar. Azəri nəyi var yükləmişik, bayaqdan da onu gözləyirik. Давай, кочум, давай. Nəhayət ki, dəniz yavaş-yavaş görsənir. Tanış olunan bu da Aytaç xanımdır. Hərəmiz bir yerə səpələnmişik. Deyim, Karacanın limanı Və dostlar, gəlib çatdıq məkanımıza. Uşaqlar artıq orada kölgəliydi, özünə yer tapıb. Mən də yavaş-yavaş çadırımı açıb quraşdıracağım. Bizim cib. Su qəşək istidir. Su qəşək istidir bizim. Burada da dənizimiz, tanış olun. Nardaran dənizi. Allah razı olsun. Uşaqlar, təəssüratlarınızı bölüşün. Valla normalda belə qəşək gəldi. Belə əziyyət çəkdim daşımaqı üçün. Sonra onun içindəkilərin görəndən sonra dedim ki, yox, daşımağa dəyərmiş. İçindəkilər bunlardan bəhs edirsən də yəqin ki. Hələ bunlar var, sən buna bax. Hə, problem yox. Sonra hələ bu ayrı biri. Başqasına ayrı. Ona keçmə. Ona keçmə, bu mənlik. Buna da keçmə, mənliydi o. Bu heç, bunu biz gətirdik. Hələ keçsiniz var. Hamı yorğundur. Çadırlarımız da dəniz kənarında. Belə cərgə ilə rəngbərəng salmışıq. Bizim uşaqlar. Yox, bizim uşaqlar deyil, dayıdı. Yoldaşlar, deməli, xətrimiz nə qədər əzizdir ki, Ülkər xanım şəhərdən deyək, heç kim bilmir onu. Şəhərdən durub Nardarana gəlib, ayağını da çəkərəm sonra, ayağı bağlıdır, sarğıdadır. Heç gezirdim, çəkə bilərəm. Gipslər etdilər, gəl bunu çək. Gördük. Baxın. Gips. Bətər istənmişdir, yürüdüm. Bətər istənmişdir, yürüdüm. Çıxım, heç vaxt idmanı eləməmişəm. Zıbaş. Arıqdama var, bax. Muskulun. Bir de bahşişin mi? Açayım mı? Ben bunu tut yana. Dur. Get topu getirin. Yine ne mehribancılıqdır burada. Getirmirdim, valla getirmirdim. Ceyhan sen Yenə də mehribancılıq. Məni gətirmirdi Ceyhan. Doğrudan deyirsən. Elə hiss edirəm indi aparmağından. Ay bala, bəs uşaqlarla qalmaq üçün bu ayaqla gəlmək. Bunlar hamısı YouTube-da video yerləşdirəcəm ha. Belə insanlar o. Bax, bax, elə futbol oynayacağım bu ayaqla. Al, al, bak, bak. Thank you.
Mən uşaqları evdən qup-quru çölə bıraxmışam. Bunlar nədə hamısı yaşdı? Ha ha ha.